Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyiciləri. Bugün biz sizə Xırdalanda, Xırdalan şəhərində ən böyük kompleksi olan Kristal Abşeron yaşayış kompleksində köhnə bazarın yanında yeni tikili 12 mərtəbəli binanın 8-ci mərtəbəsində qalan orijinal 2 otaqlı mənzil təqdim edirəm. Bura mənzilimizin qonaq otağıdır, döşənmə bambuk parketli. Mənzildə gördüyünüz kimi abo işləri görülüb, aboylar dəyişdirilib mənzil sahibi tərəfindən. Bina tam yaşayışlı bir binadır. Qazı, suyu, işığı daimidir. 24 saat mühafizəsi, 2 lifti var. Belə bir gözəl işıqlı qonaq otağımız var. Bütün otaqların qarşısı gördüyünüz kimi açıqlıqdır. Köhnə bazarın yanında yerləşir. Belə bir lifka boy aboylardan istifadə edilir. 100 türlü qalır mənzildə. Bina tam mərkəzə yerləşir. Mənzil təmizlənib, səliqə salınıb, yeni alıcıya təhvil veriləcək. Belə bir koridor hissəmiz var. Koridorda da gördüyünüz bu mebel qalıb çıxarılmır. Wi-Fi aparatından belə çəkilib hazırdır. Köçkeşə bir mənzildir. Burada mənzilimizin mətbəxi yerləşir. Belə bir gözəl mətbəximiz var. Mətbəxdə də stoldur, xaladenlikdir. Qalır hər bir şey. Burada mənzilimizin balkonudur. Burada da stullarda görürsəniz. Burada balkondur, kombi sistemidir. Hər bir şey hazırdır. Köçkeşə bir mənzildir. Sadəcə olan təmizlənib, avrobat qonulub, yeni alıcıya veriləcək. Burada mənzilimizin santer qovşağı yerləşir. Bütün aksesuarlar quraşdırılıb hazırdır. Burada isə mənzilimizin yataq otağıdır. Yataq otağında aboyları gördüyünüz kimi dəyişdirilib. Çox işıqlı bir mənzildir, çox gözəl bir mənzildir. Bütün abo sistemi dəyişdirilib. Mənzilimizin qiyməti 76 min manat satışa çıxıb. Real alıcıya cüzi bir endirim nəzərdə tutulub, sənəd qupçadır. Daha ətraflı məlumat üçün zəng edə bilərsiniz. Bugünə bu qədər. Sağ olun.